بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله. أما بعد، سؤال verilir ki dində sabit qalmaq üçün bizə nə tövsiyə edərdiniz? Dində sabit qalmaq üçün yəni Quran və sünnədən alınan tövsiyələr var, yəni alimlərin istinbat etdiyi, çıxartdığı. Həqiqətən dində sabit qalmaq, şəriət üzərində insanın düz olması, düz yolda olması, Allahın rizasını qazanmaq istəyən, cənnəti qazanmaq istəyən, əzabından, cəhənnəmdən qorxan hər bir sadiq müsəlmanın mətləbidir, qayəsidir. İnsanın ömrünün itaat içərisində keçməsi, davamlı şəkildə itaətdə olması salihlər üçün bir nemətdir. Möminlərin gözlərinin bəbəyi, sevincidir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, xeyrun nəsi mən talə umruhu və həsunə əməluh. İnsanların ən xeyirlisi ömrü uzun olub, əməli gözəl olandır, əməli yaxşı olandır. Həqiqətən, itaat üzərində düz olmaq, düz durmaq və əmirlərə riayət etmək, qadağalardan çəkinmək mömin bəndələrin sifətlərindəndir və eyni zamanda da dünyada və axirətdə yeganə səadət yoludur. Allah Teala Fussilət surəsi 30-cu ayədə buyurur: İnnellezina qalu rabbunallahu thumma istaqamu tatanazzalu alayhimul malaikatu alla takhafu və la tahzanu və əbşiru bil cənnəti ləti kuntum tuadun. Və kəslər ki, Rəbbimiz Allahdır, deyərlər. Sonra düz olarlar, yəni düz yolda olarlar. Mələklər ölüm anında nazil olaraq deyərlər ki, qorxmayın və kədərlənməyin. Sizə vəd olunan cənnətlə sevinin. Allah Teala Peyğəmbərinə, Muhammed sallallahu aleyhi ve selləmə və möminlərə düz olmağı, düz yolda olmağı, düz yolda sabit olmağı, davamlı olmağı əmr etmiş və həvəsləndirmişdir. Hud surəsi 112-ci ayda Allah Teala buyurur: Fəstəqim kəmə umirt və mən təbə məak. Sən və səninlə birgə iman gətirənlər, səninlə bərabər tövbə edənlər əmr olunan İşlər üzərində düz olun. Sən düz yolda ol və onlar da iman gətirənlər də, tövbə edənlər də düz yolda olsunlar. Allahın dinində sabit olmağın, sabit qalmağın səbəblərindən, yəni birincisi, insanın bu əzəmətli Qurana yönəlməsi, əzbərləmək, oxumaq və əməl baxımından. Həqiqətən, müsəlmanın fitnələrin yayıldığı bir dövrdə dinin qürbətdə olduğu və yardım edənlərin az olduğu bir vaxtda sabit qalmasına böyük ehtiyacı var. Onun görə alimlər gətirir səbəblərdən də birincisi insanın Qurana, bu əzəmətli Qurana yönəlməsi, onu əzbərləməyə çalışması, davamlı şəkildə oxuması və onlara, orada olanlara əməl etməsidir. Quran Allahın möhkəm ipidir. Quran sıratul müstəqimdir. Kim ondan möhkəm yapışarsa, Allah onu qoruyar. Və kim ondan üz döndərərsə, azar, zəlalətə düşər. Azğın kimsələrdən olar. Furqan surəsi 32-ci ayədə Allah Teala buyurur: "Və qalanəllezina kəfəru ləulə nuzzila aləyhi'l-Qur'anu cümlətan vahidə. Kəzəlikə linuthbitə bihi fuadaka və rattalnahu tartilə." Kafirlər dedilər ki, Qur'an ona, yəni Muhammed sallallahu əleyhi və səlləmə bir bütöv şəkildə nazil olmalı idi. Kəzəlikə linuthbitə bihi fuadaka. Allah Teala buyurur ki, sənin qəlbinə,
səbat olsun deyə biz onu aramla nazil etdik. Ayə-ayə nazil etdik. Quran səbat üçün, sabit qalmaq üçün necə qaynaq ola bilər? Çünki Quran imanı əkir və nəfsi Allahla münasibətdə, Allahla olan rabitədə nəfsi təmizləyir. Çünki bu ayətlər, Quranda olan ayətlər fitnələrin, fitnə küləklərin qarşısında olan möminin qəlbi üçün bir sərin və salamat olaraq insanın qəlbinə nazil olur. Yəni, bu nazil olan ayələr və bu oxunan ayələr elə bilir ki, insanın qəlbinə sərinlik və salamatlıq verir. İnsan bununla Allahın zikr etməklə qəlbində rahatlıq tapır. Və həmçinin Quran ayələri ilə insan İslam düşmənlərinin, kafirlərin və münafiqlərin ortaya çıxartdığı, atdığı şübhələrə rədd verir. Və sabit qalmanın səbəblərindən ikincisi isə Allaha iman və salih əməldir. Salih əməldir. İbrahim surəsi 27-ci ayədə Allah Teala buyurur: "Yuthabbitullahu alladhina amanu bil qawli thabiti fil hayati dunya wa fil akhirah wa yudillullahu zalimin wa yaf'alullahu ma yasha." Allah Teala iman gətirənləri sabit, möhkəm bir sözlə dünya həyatında sabit edir və axirətdə də sabit edir. Və Allah Teala zalimləri azdırır, saptırır və Allah Teala istədiyini edir. Qatədə rəhməhullah deyir ki, dünya həyatında Allah Teala iman gətirənləri xeyirlə, salih əməllə sabit edir, axirətdə isə qəbirdə sabit edir. Və həmçinin Allah Teala Nisa surəsi 66-cı ayədə buyurur: "Vələu ennəhum fə'alu mə yu'azuna bihi ləkənə xeyran ləhum və əşəddə təthbitə." Əgər onlar onlara verilən nəsihəti yerinə yetirsəydilər, onlar üçün daha xeyirli və daha möhkəm olardılar. Daha xeyirli olar və daha, yəni sabit olması üçün daha möhkəm olardı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də salih əməllərə davam edərdi və əməllər içərisində ona ən sevimli olan az olsa da davamiyyətli olan idi. Və sahabələr də əməl etdikləri zaman onu davamiyyətli şəkildə edərdilər. Və həmçinin dində sabit olmanın səbəblərindən üçüncüsü, peyğəmbərlərin qissələrini tədəbbür etmək, öyrənmək, nümunə götürmək üçün və əməl etmək üçün. Hud surəsi 120-ci ayədə Allah Teala buyurur: "Və kullən naqussu aleyke min ənbəir rusuli mə nuthəbbitu bihi fuədəkə və cəəkə fi hədil haqqu və məuizatun və zikrəl müminin." Rasulların xəbərlərindən sənə, yəni hekayə edirik, sənin qəlbini möhkəmlədəcək, sabit edilər şeyləri sənə hekayət edirik və bu barədə sənə haqq, gözəl nəsihət və möminlər üçün ibrət gəlmişdir. Və həmçinin səbəblərdən dördüncüsü duadır. Yəni, Allaha sığınmaq, yalvarmaq, yəni dində sabit olmaq istəmək və istiqamənin, salih olmağın artmasını istəmək və bu da möminlərin məsləyi yoludur. Mömin bəndələrin sifətlərindəndir ki, onlar Allaha tərəf yönələr, dua edərlər və sabit olmağı Allahdan istəyərlər. Necə ki, Allah Teala Əl-İmran surə 8-ci ayda buyurur: "Rabbənə lə tuziq qulubənə bə'də id hədəytənə." Yəni, mömin insanlar deyərlər ki, ey Rəbbimiz, bizə hidayət verdikdən sonra, hidayət etdikdən sonra qəlbimizə zeyx, əyrilik salma. Ayşə anamızdan gələn rəvayətdə isə Peyğəmbər sallallahu aleyhi və səlləm bu duanı çoxaldardı: "Ya müqallibəl qulubi, səbbit qalbi alə dinik." Ey qəlbləri çevirən, qəlbimi dinində, dinin üzərində sabit eylə. Allahdan istəmək, yalvarmaq, haqq üzərində sabit olmağı və həmçinin düz olmağı Allahdan, yəni istəmək
sabit qalmağın səbəblərindəndir və xüsusən də duanın qabul olunan vaxtlarında, gecənin son üçdə biri, əzanla iqamə arası və səcdə halında və həmçin cümə günü məğribə yaxın son saatda. Beşincisi, sabit qalmaq üçün Allahı zikr etməkdir. Allah Teala buyurur, Ələ bi zikrilləhi tatmainnul qulub. Bilin və ayə olun ki, qəlblər Allahı zikr etməklə rahatlıq tapır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Məthəlul ləzi yədkur rabbəhu və ləzi lə yədkur rabbəhu məthəlul hiyyi vəl meyyit. Rəbbini zikr edənlə, zikr etməyənin misalı diri ilə ölünün misalı kimidir. Və Allahı zikr etmək, çoxlu təsbih etmək, Allahın tərifini qazanmağa və mələklərin duasını, istiğfarını qazanmağa səbəbdir. Hansı ki, bununla insan zülmətdən nura çıxır. Və həmçin səbəblərdən 6-cı, Əd-dəvət iləllah, Allaha, Allahın yoluna çağırmaq. Və bu da rəsulların və rəsullara tabi olanların, onların tabiçilərinin yolunu gedənlərinin vəzifəsidir. Yusuf surası 108-ci ayda Allah Teala buyurur, Qul hədihi səbili ədu iləllahi alə basira. De ki, bu mənim yolumdur, Allaha çağırıram, bəsirət üzərində ənə və mən ittəbəni, mən və mənə tabi olanlar da. Və subhanallahi və mə ənə minəl müşrikin və subhanallah, mən Allaha təqdis edirəm və mən müşriklərdən deyiləm. 7-ci salih, əməli salih yoldaşlardır, dostlardır. Həqiqətən, insanın sabit qalması üçün vasitələrdən biri də xeyirli yoldaşlıqdır, xeyirli yoldaşlardır və onlarla birgə olmaq və pis şər yoldaşlardan həzər etmək, çəkinməkdir. Alimlərlə, salih insanlarla, dəvətçilərlə və möminlərlə yoldaşlıq etmək, onlarla birgə oturmaq, sabit qalmaq üçün ən böyük vasitələrdəndir, səbəblərdəndir. Kəhf surəsi 28-ci ayədə Allah Teala buyurur: "Vasbir nəfsəkə ma'alləzîne yed'ûne rabbahum bil-ğadâti vəl-aşiyyi yurîdûne vəcəhə və lâ tə'adu 'aynâka 'anhum turîdu zînetel hayâti dunyâ." Sən nəfsini səhər axşam Rəbbinin rizasını qazanmaq üçün dua edənlərlə, ibadət edənlərlə birgə səbirli saxla və gözünü onlardan çevirmə. Dünya həyatının bərbəzəyini istəyərək gözünü onlardan çevirmə. Və həmçinin 99 nəfəri öldürən kişinin qissəsində də gəlir ki, o bir alimdən soruşur, tövbə varmı? Mənim üçün bir tövbə varmı? Və o da deyir ki, səninlə tövbə arasına kim girə bilər? Filan-filan yerə get deyir. Çünki orada Allaha ibadət edən insanlar var, onlarla birgə sən də Allaha ibadət et. Və sən öz yerinə, öz torpağına qayıtma. Çünki orada pis insanlar var, pis yerdir. Və artıq bu hədisdən də, yəni İslam qardaşlığının sabit qalmaq üçün əsas bir məsdər olması ortaya çıxır. Sənin salih yoldaşların, əməl salih qardaşların sənin bu yolda sənin üçün köməkçildirlər, yardımçıdırlar, onlar öz onlarda olan Allahın ayətləri ilə, hikmətlə səni sabit qalmağına səbəb olurlar. Və həmçinin səbəblərdən 8-cisi səbirdir. Səbirdir, çünki səbir etmək Allahın dinində sabit qalmaq üçün böyük səbəblərdəndir. Allah Teala Bəqərə 153-də buyurur: "Ya eyyuhəlləzîne əmənu istəinu bis-səbri vəs-salâ, innəllâha məs-səbirîn." Ey iman gətirənlər, səbir və namazla Allahdan yardım istəyin. Həqiqətən Allah səbr edənlərlə bərabərdir. Əbu Səid Əl-Xudri rəziyallahu anh gələn rivayətdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən yətəsəbbər yusəbbiruhullah." Kim səbirli olmağa çalışarsa, Allah Teala onu səbirli edər. "Və mə u'tiyə əhədun ata'an xeyran və lə əvsə'a minəs-səbr." Bir kimsəyə səbirdən daha xeyirli, daha geniş bir əta, bəxşiş verilməmişdir. Həmçinin səbəblərdən 9-cu, cənnət nemətləri və cəhənnəm əzabı haqqında fikirləşmək və həmçinin ölümü xatırlamaqdır. İnsan, mümin bunları xatırladığı zaman Allah Teala buyurur: "Və səri'u
ilə məğfirəti min Rabbikum və cənnətin arduha səməvatu vəl ardu uiddətil müttəqin. Rəbbinizin məğfirətinə, eni göylər və yer qədər olan müttəqilər üçün hazırlanmış cənnətə tələsin. Bunları mömin xatırladığı zaman bütün çətinliklər onun üçün asanlaşır və artıq dünyanı tərk edir, zahid olur, tərki dünya olur və onun nəfsi axirət diyarına yönəlir, şovqu istəyi axirət diyarına daha da artır. Və həmçinin sabit qalmanın səbəblərindən 10-cu müsəlmanın doğru düzgün yola sarılması və düşməyə həris olmasıdır. Doğru yolda əhl-i sünnə və cəmanın yoludur ki, insan bu yolu tutarsa, sabit qalmasına səbəb olur. Və ona görə, əgər sabit qalmaq istəyirsənsə, möminlərin yolunu tut. Və həmçinin sabit qalmanın səbəblərindən günahları tərk etmək, kiçik, böyük, zahiri və batini günahlar hamısını tərk etməkdir. Çünki günahlar qəlbə zeyğin, əyriliyin düşməsi üçün səbəbdir. Səhl ibn Səad radiyallahu anhına gələn rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İyyəkum və muhaqqirati zunub, özünüzü aşağı gördüyünüz günahlardan qoruyun. Yəni, sizin gözünüzdə balaca görsənən, kiçik görsənən, aşağı görsənən günahlardan qoruyun. Fə innəmə məthəlu muhaqqiratı zunu kəməthəli qovmin. Günahları balaca görən insanların misalı bir qovmin misalına bənzir. Onlar bir vadiyə inirlər və onlardan hər biri bir odun və ya bir çubuq gətirir. Hətta cəmə mə andacu bihi xubsəhum. Və nəhayət o qədər topluyurlar və bununla topladığı çubuqlarla, odunla onlar çörəklərini bişirirlər. Və innə muhaqqirati zunub mətə yuxadu bihə sahibuhə tuhlikuhu. Və bu günahlarda, aşağı gördüyünüz günahlarda nə vaxt çoxalarsa sahibini həlak edər. Və sonda da istiqamə, insanın bu düz yolda olması xeyirlərin açarıdır və bərəkətin hasil olması üçün səbəbdir. Allah Teala buyurur: "Və əlləv istiqamu alə-t-tariqati lə-əsqaynəhum mə'an ğadəqə." Əgər onlar doğru yol üzərində düz olsaydılar, düz yolda olsaydılar biz onlara bol su içirərdik. Və doğru yola aparan yolda insanın doğru yol üzərində getməsi və sabit qalması Allahdan yardım istəməsi ilə və Allaha sığınması ilə olur və Quranın tələb etdiyi şəkildə əməl etməsi ilə və Peyğəmbər sallallahu aleyhi və səlləmin yoluna tabi olmaqla və xeyirli insanlarla yoldaşlıq etməklə olur o kimsələr ki, insana itaəti göstərirlər və itaətə onları həvəsləndirirlər və nəfsi istəyə tabi olmaqdan çəkindirirlər və şeytanın yolundan çəkindirirlər və eyni zamanda insan pis yoldaşlardan uzaq olmalıdır. Allahdan istəyirik ki, bizi dünya və axirət həyatında möhkəm sözlə sabit eyləsin.